Salam əziz şagirdlər, bugün 9-cu siniflər üçün dayaq hərəkət sisteminin skeletin zədələnmələri barədə danışacaq. Biz dayaq hərəkət sisteminin digər bölmələri haqqında artıq danışmışıq. Son hissəsi, yəni artıq skeletin zədələnmələri hansı növləri var, bu barədə geniş şəkildə sizə məlumat verəcəm. Sümüklərin inkişafına təsir edən amillərdən başlayıq ilk növbədə. Biz bilirik ki, artıq endokrin sistemi keçmişi bilirik ki, qalxana bənzər ətraf vəzin hazırladığı hormonlar kalsitonin və parathormon vardır. Kalsitonin məhz kalsiumu sümüyün içərisində toplayan hormondur. Yəni, bunun dayaq hərəkəsində çox böyük rolu var. D vitamini də kalsium və fosforun sorulmasını təmin edir. Yəni, belə deyək ki, mən burada qeyd etmişəm, qidanın kalsiumla zəngin olması çox vacibdir. Bəli, həqiqətən də qida kalsiumla zəngin olması tək bizim skeletimizə deyil, eyni zamanda dişlərimizin də inkişafına çox böyük rolu var. Sadəcə onu demək lazımdır ki, biz nə qədər də kalsiumla zəngin qida qəbul etsək, əslində qidamızın tərkibində eyni zamanda D vitamini olmağı da vacibdir. Düzdür, yetkin insanlara ən az lazım olan vitamin D vitaminidir. Amma onun elə az miqdarda olması yetərlidir ki, kalsiumun sorulması prosesi düzgün geçsin. Yəni D vitamini kalsiumun sorulmasında çox böyük rol oynayır. Yəni biz nə qədər də qida kalsiumlu qida qəbul etsək, D vitamini bədənimizdə çatışmazsa, bu o deməkdir ki, bizim sümüklərimizin inkişafı, bizim sümüklərimizin möhkəmliyi pozulacaq. Yəni onların əyilməsinə gətirib çıxarda bilər. Ki biz bunu əslində uşaqlarda da rast gəlirik şagirdlər. D vitamini çatışmayanda bu videoda çəkilib artıq sizlərlə paylaşılıb. D vitamini çatmayanda sümüklərdə əyilmə baş verir. Özəlliklə bunu biz balaca uşaqlarda rast gəlirik. Raxit xəstəliyi baş verir. Əslində böyük insanlarda da D vitamini çatışmazlığı sümüyün əyilməsinə gətirib çıxarda bilir. Yəni bu əyilmə həm diz oynaqlarının içəriyə doğru və ya ayaqların kənara doğru əyilməsini müşahidə etmək olar. Yəni burada bu normal halda bu diz oynaqlarının içəriyə doğru əyilməsi, bu isə kənara doğru, yəni ayaq arasındakı məsafənin böyüməsinə səbəb olur. Yəni bu D vitamini çatışmazlığından baş verən bir prosesdir. Əslində bu tək ayaq sümüklərində deyil, eyni zamanda şagirdlər kəllə sümüklərinin həddən artıq böyüməsinə səbəb ola bilir, döş sümüyünün batmasına səbəb ola bilir. Yəni tək bu sümüklərdə olan problem deyil, sadəcə özəlliklə bu daha çox biruzə verir deyə mən bu şəkil sizlərlə paylaşdım. Eyni zamanda A vitamini və zülallar da sümüklərin normal inkişafını təmin edir. Yəni biz qidalarımıza mütləq bunların üstünlük təşkil etməsinə mütləq diqqət etməliyik. Baxaq, hansı tipli zədələnmələrimiz var? Bundan başqa revmatizm var, şagirdlər. Revmatizm nədir? Rütubətli və soyuq havalarda üzə çıxır. Hətta bəzən, bəlkə eşitmiş olarsınız, ayağım sızlayır, sabah hava yağışlı mı keçəcək, soyuq mu keçəcək kimi insanlar arasında deyilən sözlər var. Bu həqiqətdə də belədir, çünki revmatizm xəstələri havanın soyuq olacağını, yağışlı, rütubətli olacağını əvvəlcədən hiss edə bilirlər. Çünki ilk növbədə onları hiss eləyən onların sümükləridir. Yəni oynaq hissəsidir. Özəlliklə də diz oynağında baş verən prosesdir. Əslində bütün oynaqlara aiddir. Yəni biz oynaq deyəndə falanqaların falanqalar birləşməsi, əl darağının falanqalarından birləşməsi, yəni bütün oynaqlara aid edə bilərik. Sadəcə əsasən diz oynağında bu daha çox biruzə verir və sümüklərin formasında da dəyişilmə baş verir və oynaqda şiddətli ağrılar və eyni zamanda səslər gəlir. Gəlin görək bu ağrılar, bu səslər nədən irəli gəlir. Biz əslində oynaqları əhatə edən oynaq kisəsi haqda danışmışdıq şagirdlər. Bu nədə rol oynuyordu? Həm də çünki bunun içərisində maye var. Oynaq kisəsinin içərisində olan maye sümüklərin bir-birinə sürtünməsinin qarşısını alırdı. Axı biz bilirik oynaq hərəkətlə birləşmədi, yəni orada sümüklər açılıb bağlanır və nəticədə bir-birinə sürtünməsin deyə maye bu sürtünmənin qarşısını alır orada. Demək ki, revmatizma xəstələrində nə baş verir şagirdlər? Bu zaman revmatizmanı yaradan bakteriyalar bu mayenin qurumasına səbəb olur. Quruduqda da baxın, görürsünüz arada bu maye artıq yoxdur. Burada gördüyünüz maye artıq revmatizm xəstələrində maye qurumuş olur. Sümüklər
bir-birinə sürtünür. Hətta aradakı qığırdaq da itir ki, ən azından qığırdaq qoruya bilərdi. Qığırdaq da yeyilir sürtünmə nəticəsində və bundan sonra şiddətli ağrılar baş verir. Bəs formasının itməsi niyə baş verir? Əlbəttə ki, şagirdlər, forması itməsi normaldır. Əgər sümük sümüyə sürtülürsə, burada mütləq onun formasında dəyişiklik baş verməlidir. Yəni revmatizm yaşlılarda da ola bilər. Bəzən ixtiyarlı revmatizm xəstəliyi də deyilir. Amma bu demək deyil ki, yaşı az olanlarda olmaz. Əslində, yəni bütün yaşlarda revmatizm xəstəliyinə rast gəlinə bilir. Və müalicəsi olunan bir xəstəlikdir. Sadəcə ən ağır dönəmlərində, əgər müalicə olunmazsa, ən ağır dönəmlərində ürəyin funksiyasına da təsir edə bilir. Ona görə zamanında müalicə olunması məqsədə uyğundur. Gəlin indi skeletimizdə, ətraflarımızda hansı zədələnmələr baş verir ondan danışaq. Hal-hazırda qoyduğum şəkil burxulmadır. Yəni, ayağın baxın, bu şəkildə hərəkət zamanı bu şəkildə olması bu burxulma adlanır. Və burxulma zamanı şagirdlər əsasən oradakı bağlarda zədələnmə prosesi baş verir. Bağlarda. Çünki biz bilirik ki, oynaqlardakı sümüyü bir-birinə birləşdirən bağlar var. Onları bir-birinin əlaqəsini təmin edən bağlar zədələnir burxulma zamanı. Və bu zaman güclü ağrılar, qan sızmalar, şişlər yaranır. Qan sızmanı yaradan əslində orada kiçik kapillərlərin partlaması nəticəsindədir. Və o zaman göyərmə də prosesi baş verə bilər. Məhz həmin qan sızmadan axan qan qaldıqdan sonra dəri altı göyərmə də verə bilir. Əslində bunun qarşısını almaq üçün bəs nə etmək lazımdır? Bu şəkildə diqqət eləyək. Burxulma baş verdikdən sonra ilk işimiz əlbəttə ki, həmin burxulmuş nahiyəyə buz qoymaq. Çünki soyuq oradakı qanaxmanın qarşısını alacaq və dolayısıyla göyərmənin də qarşısını almış olacaq. Buzdan sonra da mütləq bərk sarğı qoymaq lazımdır. Əlbəttə ki, şagirdlər, bu ilk yardımdır. Biz özümüz bundan sonra müdaxilə edə bilmərik. Mütləq həkimə müraciət etmək lazımdır ki, rengin çəkilişi ilə biz bilirik ki, bu barədə də danışmışıq. Sümüklərdə olan problem haqqında rentgenoqrafiya ilə yəni bu problemləri aşkarlamaq olar. Və ondan sonra həkimə müraciət etmək lazımdır. Baxaq çıxıqlara. Çıxıqlar nədir? Əslində adından bəllidir şagirdlər. Oynaq başının, oynaq çuxurundan çıxması, bu adlanır çıxıq. Və bu çıxıqlar önə çıxıq ola bilər, arxaya çıxıq ola bilər. Əlbəttə ki, bunu müəyyən edən həkimlərdir. Biz bunu öz başımızdan müəyyən edə bilmərik və ya sümüyü özümüz yerinə keçirdə bilmərik. Bu qətiyyən düzgün hal deyil. Bu zaman bizim ilk edəcəyimiz iş xəstəni, yəni zərər çəkəni tam hərəkətsiz şəkildə həkimə çatdırmaq və o həkimə çatdırmamışdan qabaq burxulmada etdiyimiz ilk yardımı, yəni buz qoyulması və buz qoyulması yəni çox vacibdir ki, orada kapillarlarda zədələnmə baş verərsə, yəni onun qarşısını almaq vacibdir və tam hərəkətsizliyini təmin edib həkimə çatdırmaq lazımdır. Yəni bizim ilk yardımımız sadəcə burxulmada etdiyimiz yardım ola bilər, başqa bir müdaxilə olmaz. Yəni bəzən insanlar sümüyü dartıb yerinə keçirtmək kimi edə bilirlər, amma bu heç doğru hal deyil. Ona görə mütləq həkimə müraciət etmək lazımdır bu anlarda. Hətta bu zaman şagirdlər çıxıqlar zamanı eyni zamanda bağların qopması prosesi də baş verə bilər. Yəni bağlar qopduqdan sonra da bəzən əməliyyata ehtiyac duyulur. Ona görə hərəkətlər zamanı mütləq ehtiyatlı davranmaq lazımdır. Sınıqlara baxaq. Sınıqlar əslində xaricdən gördüyümüz və görmədiyimiz, yəni ən adi dildə desək, bu növlərdə bölünür. Yəni bizim görmədiyimiz qapalı sınıqlar xaricdən gördüyümüz isə açıq sınıqlardır. Yəni açıq sınığın qapalıdan fərqi odur ki, açıq sınıq zamanı sınmış sümük hissəsi toxumaları da zədəliyib, hətta bəzən çölə çıxa bilir. Bəzən dedikdə əslində açıq sınıq ilə xaricdən toxuma zədələmiş hissəsinin görsənməsi, sümüyün xaricdən görsənməsi deməkdir. Və bu zaman ilk yardım etmək üçün nə lazımdır? Şagirdlər, şina lazımdır. Şina bərk bir materialdır. Yəni şina olmazsa istifadə oluna bilər bərk kardondan və ya taxta parçasından istifadə oluna bilər və onu da nəzərə almaq lazımdır ki, əgər deyək ki, baldır hissə zədələnibsə çalışmaq lazımdır ki, bu hissəni də şina müəyyən qədər tutsun. Və ya deyək ki, sahib hissə zədələnibsə, bazı hissəyə qədər də şina qoyulması daha məqsədə uyğundur. Çünki bazı hissəni hərəkət etdirdikdə biz dolayısıyla eyni zamanda sahib hissəni də hərəkət etdirmiş oluruq və bu hərəkət zamanı
sınmış sümük ətrafdakı toxumaları daha çox zədələyə bilər. Ona görə də ehtiyatlı davranmaq lazımdır. Bizim işimiz sadəcə burada şina qoymaq və ondan sonra həkimə zərər çəkəni çatdırmaq lazımdır. Və şina qoyulma qaydası necədir? Baxaq, bu hala necə gətirmək olur? Burada tam açıqlaması ilə göstərilib. Diqqət etmək lazımdır ki, bu ayağın altından hər iki tərəfini əhatə edərək qoyulur. Yəni bu bərk parça şina bu formada olur. Olmaz, iki taxta parçası ilə də həll etmək olar. Hər iki tərəfdən, içəri tərəfdən və yan tərəfdən qoyulduqda ondan sonra belə bir parça ilə və ya tənziflə bağlanılır və onun tam hərəkətsizliyi təmin olunmalıdır. Və ondan sonra artıq həkimə çatdırmaq olar. Burada ən təhlükəli sınıqlar biz bilirik ki, açıq sınıqlardır. Çünki açıq sınıqlarda ilk növbədə qanaxmalar da baş verir. Yəni biz bu halda açıq sınıq zamanı ilk işimiz mütləq qanaxmanı dayandırmaq. Yəni şinadan öncə biz ona diqqət etməliyik, qanaxmanın dayandırılmasına. Çünki insan həyatını yəni dünyasını dəyişə bilər qanaxmadan. Ona görə ilk iş mütləq qanaxmanı dayandırmaq, ondan sonra hərəkətsizliyi təmin etmək vacibdir. Keçid alaq, şina qoyulmayan sınıqlar, şagirdlər. Şina qoyulmayan sınıqlar, birinci onu düşünək ki, şina qoyulan sınıqlar əslində elə ətraf sınıqlarıdır. Digər sınıqların heç birini şina qoymaq mümkün deyil. Yəni, məsələn, baxaq kəllə sümüyündə sınıq zamanı. Bu zaman şina qoyulmur. Sadəcə zərər çəkən mütləq arxası üstə həkimə aparılmalıdır. Buna mütləq diqqət etmək lazımdır. Əlbəttə ki, burada da ehtiyatlı davranmaq lazımdır. İlk öncə ehtiyatlı şəkildə hərəkətsizliyi təmin etmək, sonra ehtiyatlı şəkildə onu arxası üstə həkimə çatdırmaq lazımdır. Və burada əsas önəmlisi odur ki, zərər çəkənin başının altı dik qalmalıdır. Səbəb də odur ki, kəllə sümüklərinin sınığı zamanı ola bilər ki, daxildə qanaxma baş verə bilər və qanaxma beyin hissəsində toplanmasın deyə, yəni məqsəd budur. Başın altının dik olmağı məsləhət görülür. Onurğa sütununda sınıq zamanı, yəni burada gördüyümüz arxası üstə sınıq deyil, arxası üstə uzadılma deyil, üz üstə uzadılma məsləhət görülür. Çünki bilirik ki, biz onurğa sütunu bədənin arxa hissəsində yerləşir və içərisində də həmin fəqərələrin arasında da onurğa beyni yerləşir. Biz bilirik ki, onurğa sütununda sınıq eyni zamanda onurğa beynini də zədələyə bilər. Ona görə çox ehtiyatlı davranmaq lazımdır və bu insan üzü üstə uzadılaraq ilk yəni yardım olması üçün həkimə aparılmalıdır. Yəni ilk yardım olaraq bizim edəcəyimiz burada sadəcə zərər çəkənin üz üstə uzadılmasıdır. Və qabırğa sınığı zamanı. Qabırğa sınığı zamanı edəcəyimiz nədir? Burada da əlbəttə ki, şina qoymaq olmur. Sadəcə bərk sarğı qoyulmalıdır. Və zərər çəkənə deyilməlidir ki, dərin nəfəs aldıqdan sonra nəfəs vermə anında sarğılar bağlamalıdır. Yəni, məsələn, bir sıra sarğı bağlandıqdan sonra diqqət edilməlidir. Nəfəs alıb bir də nəfəs verdiyi anda sarğı davam edilməlidir. Çünki nəyə görə? Tənəffüs sisteminə bizə bəllidir ki, şagirdlər, biz nəfəs alanda qabırğalar qalxır. Yəni, başqa cür desək, döş boşluğunun həcmi artır. Bu zaman əgər sarğı qoyularsa nəfəs alma anında, bu sarğının olmağının bir əhəmiyyəti olmayacaq. Çünki nəfəs verdikdən sonra döş boşluğunun həcmi kiçilir. Dolayısıyla qabırğalar enir aşağı, o bizim düşündüyümüz bərk sarğı boşalmış vəziyyətə düşür. Əslində bizim yardım etmək üçün mütləq bərk sarğıya ehtiyacımız var. Orada hərəkətsizliyi təmin etmək üçün ki, qabırğalar əgər sınıbsa, daxildə biz bilirik ki, döş qəfəsində yerləşir ağciyərimizdə, ürəyimizdə. Onları zədələnməməsini təmin etmək lazımdır. Hərəkətsizliyi təmin etmək lazımdır. Və ona görə də mütləq diqqət etmək lazımdır. Nəfəs vermə anında sarğı qoyulmalıdır. Bu vacib şərtlərdən biridir. Çünki yenə vurğulayıram, nəfəs alma zamanı sarğı qoyularsa, bu zaman sarğı bərk sarğı deyil, boş halda qalacaq və zərər çəkəni qorumuş olmayacaq bu şəkildə biz. Bu sarğı qoyulduqdan sonra həkimə müraciət etmək lazımdır. Yəni ilk yardım olaraq bunu etmək olar. Şagirdlər, skelet zədələmələri haqqında bu qədər. Növbəti videolarımızda görüşənə qədər.